Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Sabunçu rayonu Zabrat bir qəsəbəsində 81 saylı rus və Azərbaycan dili sektoru olan orta məktəbin yaxın məsafəliyində yaşayışlı 3 otaqlı həyət evimiz satışa çıxıb. Evimiz 2 sot torpaq sahəsində yerdən 5-6 daş kürsüdə tikilib. 3 otaqdan ibarətdir. Evin ümumi sahəsi 100 kvadrat metrdir. Qazı, suyu, işığı daimi fasiləsizdir. Sayğaçlarının hamısı var. Mərkəzi kanalizasiya sistemi var. Evdə istilik sistemi kombidir, betonu var, kəməri var. Ev dairəvi qoşa daşla tikilib. Tam hazır giryaşa evdir. Mətbəx mebeli var, kombi var, hamam sanitar qovşağın aksesuarlarına qədər hamısı var. 118 nömrəli marşrut evin 100 metr məsafəliyindən keçir. Evin yaxınlığında hətta 2 məktəb var. Hər ikisinə piyada gediş gəliş mümkündür. İndi isə həyətini sizə göstərim. Evin hər bir tərəfi yaşayış olan yerdir. Sənədi bələdiyyə sənədidir. Qiyməti 73 min manatla satışa çıxıb. Real alıcılar olarsa qiymətdə də endirim olunacaq evin sahibi tərəfindən. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Əlavə sualınız olsa zəng edin məlumat alın.